Salam əzizim vətəndaş, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördünüz, axşamınız xeyir olsun. Bugün şənbə günüdür, çalışacağıq ki, çox vaxtınız almayıq. Ümumiyyətlə qərar gəlmişik, şənbə bazar günləri mümkün qədər verişimizin vaxtını azaldıq, ən azı bir saat eləyək. Həm də havalar istidir, sizdə də Azərbaycanda mən bilirəm ki, bu havalarla bağlı problem var, sizlər çox yormayaq. Amma neyniyək ki, işlərimiz çoxdur, bəzən 2 saat da çatdırıb sözlərimizi, demək istədiklərimizi deyə bilmirik. Və bəzi tamaşaçılarımız da buna görə narazılıq edirlər bizə. Hər halda çalışacaq ki, bu bir saata sıxışdıra bilək. Dostlar, bugün deməli, verişimizin quruş belə olacaq. Birincisi növbədə mən Abid Qafarovun haqqında hakimiyyətin apardığı bu təqib kompaniyası ki var. Burada istifadə olunan adamlar, onların imzası ilə ortağa çıxan sənədlərdən danışacaqam. Sonra da ayrı-ayrı reaksiyaları, o məhkəməyə reaksiyaları təqdim edəcəm sizə. Yenə də həmin adam ilə Aslan oğlunun işində deməli, ekspert kimi imzası olan, deyəsən Azərbaycanda ilə ekspert bir nəfərdir. Vəliyevdə onun adı nə idi? Hümmət Vəliyev. Deyirsən, bu hümmətlər söz veriblər ki, biri prokuror kimi, biri ekspert kimi bizə qarşı mübarizə aparacaqlar. Hümmət Vəliyev. Dostlar, Hümmət Vəliyev deməli, mayın 8-də məhkəmə olur. Deməli, hardaşa axşam çağı. Baxın, saat 6-da bilirsiniz ki, məhkəmə qərar verdi ki, iş geçsin ekspertiziyə. Sabah tezdən bunların, sən demək, əvvəldən yazıb da hazır dərk şeyləri. Sabah tezdəndən rəy geri qaytarılır. Bu Hümmət Vəliyev, deyəsən, bunun bir seyri çubuğu var. Dərhal da rəy təqdim edirlər. Və mən istəyirəm, indi o rəy sizə göstərəm, bilərsə ki, söhbət nədən gedir, söhbət nə yerdə dərsə mətənlər. Rejim ağlı başdı. Bunu mən 4 il o deyirəm, onsuz da bunu mən təkrarlamaqda da fayda görürəm. Çünki hələ də istəyirəm ki, çox adam dərk eləmir, çox adamın nə ruhuna, nə qəlbinə, nə dərisinə təsir eləmir bu şeylər. Ki, nə baş verir ölkədə? Ölkəmiz işğal olunub, dövlətimiz uğurlanıb, çox qorxulu və həyatsız bir düşmən tərəfindən. Və bizim rəsmi dövlət orqanlarından da Azərbaycan xalqına qarşı belə həyatsızasına istifadə olunur. Adım qoyublar məhkəmə, yəni konkret olaraq öz cinayətlərinə hüquqi don geydirirlər. Və bunu gəlin etiraf edək ki, böyük ustalıqla bazarırlar. Biz də bir xalq olaraq hər birimiz qoyun kimi üzr istəyirəm hamınızdan. Təbii ki, bu sözü görə mənə hər biriniz məhkəmə verə bilərsiniz. Qoyun kimi oturub növbəmizi gözləyirik. Ki, nə vaxt bizi kəsəz eylər. Nə vaxt dərimizi soyacaqlar, nə vaxt yunumuzu yolub satacaqlar. Nə vaxt da kəsib ayıb olmasın, yiyəcəklər. Onu gözləyirik biz. Nə qədər gözləyəcəyik, o qərarı Azərbaycan xalqı özü verəcək. Deməli, rəy göndərilib məhkəməyə. Məhkəmə də dərhal ayın 15-də təyin edibdir. Baxın, Valide Əhmədovanın həmin Yasamaroy məhkəməsində və həmin hakimin izraatında. Bir də bu hakimi də yükləyək bura, qoy. Onu Azərbaycan xalqı görsün və tanısın da kimdir bu adam. Bu hakim Azərbaycan xalqı tanımalıdır. İlk növbədə də öz ailəsi, uşağı tanımalıdır buna. Bu adam, bunun sifətinə baxın. Bu adam əsən vətənlər əmr izr eləyir. Əxlaqsız bir adam kimi bunu hakim demək günahdır. Bu hakimin yerləkədir, bir avaçlıqdır bu. Mən şəxsən onun ailəsinə, ilk növbədə valideynlərə müraciət edirəm ki, uşaqların xilas edəsində gələcəkdə bunların başına oyunlar gələcək, 100% buna əmin olun. Biz, əzizim vətənlər, mən deyirəm bu sözümü, həyatda mürəkkəbdir, bilməyəm səbəb, mən yataram, durmaram, amma vəsiyyətim kimi qəbul edeyim. Neysə ki, yeni hakimiyyət gələndə, köynə hakimiyyətin dövründə qanı pozan hakimlər, prokurorlar, müstəndiklər cəzalandırılmayıb və onlar yaxın
25 ildə, ən azı 30 ildə Azərbaycanda hər hansı vəzifə, dövlət vəzifəsi tutmaq hüququndan, qanunla məhrum edilməyib, Azərbaycan üzrə bilməz. Mən bu təşkilatları o vaxtı rəhmətli Abbas Elçibəyə elədim, dedim, xalq cəbhəsində o vaxt bəzi dırnaqarası demokratlar, Pənahüseyn kimi əleyhinə çıxdılar ki, nədənsə bu insan hüquqlarının pozulmasıdır. Allah rəhmət eləsin, onların biri də Tofiq Qasımov idi. Mən adamlara izah edə bilmədim ki, əgər hakimiyyət dəyişirsə, yeni bir rejim qurulursa, yeni bir dövlət qurulursa, yeni hakimiyyət gəlirsə, yeni dəyərlər sistemi oturuşursa, mütləq o köhnədə olan bəzi adamlar ki var, onların hüquqları məhdudlaşdırmaq lazımdır, qanunla. Bu adamlar komünist rejiminin tötükündə nökərləridir. Eləmədilər. Eləmədilər. Ona görə də mən yenə deyirəm, vəsiyyətim kimi xahiş edirəm. Həm qəbul edin, həm də nəsiyyətim kimi. Əgər bizim özümüzə qismət olacaqsa, indidən bilərsiniz ki, son 30 ildə qətiyyətlə bunu deyirəm. Tam məsuliyyətimlə. Bütün siyasi məhbusların, qanunsuz həbslərin altında kimlərin imzası var, müstəntiq kimi, prokuror kimi, hakim kimi, məmur kimi fərq eləməz. Hamısı bir-bir yerin deşiyində də olsa tapılacaq. Yaşları 80-də, 90-də, 100-də olsa tapılıb, mütləq cəzalandırılacaqlar. Və onlara yaxın 25-30 ildə, 50 ildə dövlət vəzifəsi tutmaq, yəni dövlət qulluğuna daxil olmaq hüququndan məhrum olacaq hamısı. Başqa yolu yoxdur, dostlar. İndi baxın, görün, bu yaramaz adam, bu ekspert deyilən gədə neyinibdi? Bu Hümmət Vəliyev. Deməli, diqqətlə fikir verin. Mən istəyirəm, bəzi şeylər sizə tanış edin, biləsiniz ki, ekspertlər nədir, nəyəcə yazılır və bu adamlar nə oyun qurublar burada. Ekspert qarşısında qoyulan suallar. İlk növbədə, deməli, ekspert öz rəyində bunu yazmadı, yalnız sual qoyulubdur. Bir, sosial şəbəkədə paylaşılmış qazilərə də səslənirəm. Ermənilərin üstünə qorxmadan getdiyinizi dedirsiniz. Anı, sizə adam yerinə qoymurlar. Biri ağzını tikir, biri benzin tökür üstünə yandırır. Dikdə ilə ortaya gələn cəsarət cəsarət ola bilməz. Bunun bir adı var, mütilik, müti, qurtardı. Cəsarət o vaxt cəsarətdir ki, zalim padişah istəməyəndə sən cəsarət göstərəsin. Bugün bura yığışanların hər biri cəsarət nümunəsidir, çünki haqqı müdafiə edirlər. Sən hardasan, sən yoxsan, sonra sənə qəribə gəlir ki, niyə mənə doğuşan, niyə mənə çaqqal deyə münasibət rəsdəyirlər. İfadələrində xüsusi iddiamçılar İsmailov Bəhru Cəbrayil oğlunun, Şirinli Yusif İzzət oğlunun və Ağayev Ceyhun Məhəmməd oğlunun şərəb və ləyəqətini ləkələyən, şəxsiyyətini mənfi qiymətləndirən, ətrafdakıların yanında nüfuzdan salan məlumatlar vardırmı? Birinci sual bunu hakim qoyub ekspertizə qarşısında ki, əgər varsa bu məlumatlar hansı söz birləşmələri və ifadələrdə əks olunmuşdur, onlar təhqir edici xarakterə malikdirmi? Əzərin adında bilirsiniz ki, xüsusi iddiamın qaydasında yazılan ərzədə tək təhqirdən söhbət getmir. Onlar həm də iddia edirlər ki, güya Abid Qafurov olur, həm də böhtən atıb. Nə də böhtən atıb, bəlli deyil hələ ki. Qeyd, ekspert qarşısında qoyulmuş sualların məzmununda dəyişiklik edilmədən qərardan olduğu kimi köçürülmüşdür. İndi mən sizə sual vermək istəyirəm, əsas mətnlər üçün ekspert olmağa ehtiyac yoxdur. Normal Azərbaycanlı olmağa, namuslu adam olmaq kifayətdir ki, Abid Qafurovun burada bu dediyi fikirlər ki var, bunun təhqir olmadığı və ümumiyyətlə o Bəhruz İsmailova, nə bilim, Yusif Şirinliyə, Ceyhun Ağayevə bunların ayrı olmadığı müəyyənləşdir. Çox çətin bir şey deyil. Abid və deyir ki, qazilərə də səslənirəm. Əvvəla yeri gəlmişkən deyim ki, mən dönəndə dedim, bugün də bunu təkrar etməkdə fayda görürəm. Deyə hər şəhərdə bir xeyir var, Allah deyir ki, sənə ziyanlı göstərən şey bəlkə də xeyir nədir və tərsinə. Sənə xeyirli göstərən şey bəlkə də ziyanlı, onu mən bilərəm. Əslən vətənlər, Azərbaycanda bilirsiniz ki, istə birinci, istə ikinci Qarabağ müharibəsində iştirak edən, yaralanan, müxtəlif dərəcəli xəsarətlər alan və bir çoxlarını da ömür boyu təqib edəcək travmalar,
psikotravmalar alan kardeşlerimiz var. El arasında bunlara qazi deyilir. Ama neyse ki, söhbət məhkəmədən gedir, hüquqdan gedir. Biz onlara qazi deyə bilmirik, çünki onun qanunverici bazası yoxdur. Deməli, bir baxın, ictimai münasibətlər indi tələb edir ki, qazili haqqında, qazilər haqqında qanun qəbul olunsun. Bir də şəhid və şəhid ailəsi haqqında qanun var. Müharibə bitirənləri haqqında qanun var. Bəzə də qazili haqqında mütləq qanun qəbul olunmalıdır. Yalnız ondan sonra kimsə deyə bilər ki, mən qaziyəm. Yalnız qanun. Qazi hələlik xalq arasında elə işlərin ifadədir. İndi onu bəziləri deyirlər, o dini termindir. Yox, mən onu hesab edəmirəm. Qazi sözü ola bilsin ki, 200-500 bin il bundan qabaq dini termin kimi işlənsin, mən onu dəqiq bilmirəm. Amma bugün Azərbaycan xalqının işlətdiyi qazi sözü müharibədə gedib iştirak edib, yaranıb və ya da yaralanıb fərq eləməz. Qaydan döyüşçü deyirlər. Sağ qalan döyüşçü deyirlər ki, bu da qazilərdir, döyüşüblər, vuruşublar. Xalq arasında bunu belə başa düşürlər, qazi sözünün mənasını. Ona görə də biz neçə ki, qanun yoxdur, bu adamlara qazi deyə bilmərik. Bunlar müharibə veteranlar, müharibə iştirakçılarıdır. Müharibə iştirakçılarıdır. El arasında qazi deyilir, amma bu hüquqi baxımdan məhkəmələrdə, istintaq orqanların sənədlərində istifadə oluna bilən söz deyil və istifadə oluna bilməz heç bir vaxt, qətiyyən. İndi mən sizə bu eksperti təqdim edəcəm, bu savadsız adam, bu binamız gədəki var, bu Hümmət Vəliyev. Bax, tanıyın, bu adamı mən xahiş edirəm ekspertlərdən, da bizim dostlarımız var, o adamın şəkilini mənə bir tapın göndərin, onu mən Azərbaycan xalqında təqdim edəməliyəm. Xalq bilməlidir ki, bu namussuz adam kimdir? Adam oturub orada, o Vəliyevlərdəndir, Allah bir hansı Vəliyevlərdəndir bu da, deyəm adam yazır, ağızda gələn doldurur, da rəyə də bilər xüsusi sabahlılıq, elmilik vermək üçün çox mürəkkəb terminlərdən zadan istifadə edir. Yenə deyirəm, namuslu adam olmaq kifayətdir ki, bu mətndə yazılanı başa düşürsən ki, burada təhqir var, yoxsa yox, söhbə kimə ünvanlanıbdır. Bir, Abid Qafarov qazilər deyə müraciət edir. Azərbaycanda rəsmi olaraq qazi yoxdur. Aydındır mı? Və heç kəs də, eləcə də bu ərsəni yazanlar, məhkəmiyə mən qaziyəm, mən təhqir olmuşam deyə müraciət edə bilməz və məhkəmə də hakim də onu qəbul edə bilməz icraatı. Çünki, yenə deyirəm, məhkəmə müraciət edəndə, məhkəmə iclası açılır, hakimin deməli, görməli olduğu ilk iş tərəflərin şəxsiyyətini müəyyənləşdirməkdir. Birisi də istəmiyor ki, işlər də cinayət işində. İlk addım budur. Qalxın, özü təqdim edin, kimsiniz? Ad soyad, vəzifəniz, adı yaşayırsınız. Və sonra qarşı tərəfə hakim deyir ki, şəxs demərədir. Şəxsiyyəti ilə bağlı suallarınız varmı? Yaxşı, Abid qazilər deyə müraciət edib və qazilərə müraciət edibdir. İndi Azərbaycan məhkəməsində kim qəbiddə edə bilər ki, o qazidir? Qazi nə deməkləşir? Bu məhkəmə deyə bu. Məhkəmədə hər şey maddi və prosessual hüquq normalarda uyğun həll edilir. Deməli, əsl vətənilər, yenə deyəm, hər şəhədə bir xeyir var. İndi hamı aydın oldu ki, dövlət də başa düşdü ki, burada bir boşluq var. Zəhmət çəkib təzili qazili haqqında qanun qəbul edin ki, bizim bu övlatlarımız öz hüquq vəzifələrini bilsinlər. Abidin hesabına qaziləri kef çəksinlər qoy. Onların da hüquqları bərpa olsun, onların da hüquqları nizamlansın. Və cəmiyyət bilsin ki, qazi gələn ayağa durmaq lazımdır. Qaziyə hörmət edəmək lazımdır. Qaziyə yardım eləmək lazımdır. Və dövlətdə qazinin üzrə gülməyən məmur, qazinin qabağını qaçmayan, onun problemini həll etməyə cəhd etməyən məmur iti qovan kimi qovulmalıdır vəzifəsindən dərhal. Bunlar hamısı qanunda yazılmalıdır. Amma bugün söhbə gedir konkret bir məhkəmə prosesindən, o məhkəmədə qazi sözü işlənə bilməz. Çünki Azərbaycanda rəsmi olaraq heç kəs qazi deyil. Aydındır mı? Dostlar, indi mən Abid Qafarovun işlətdiyi ifadələri burada təkrar edəcəm. Siz özünüz qərar verin ki, söhbət nədən gedir? Abid Qafarov yazır. Yəni, böyüdək ki, sizə görəsiz. Qazilə də səslənirəm. Ermənilərin üstünə qorxmadan getdiyinizi iddia edirsiniz.
Siz de deriz bir korkmadan gitmişik. Tabii ki bu sualın özünde inkar yoktu. Qazilərin ürəklə cəsarətlə getmələri inkar yoxdur. Əksinə, diqqəti cəlb eləmək üçündür ki, onu iddia edirsən, bəs onda bu bizim ana dilimizdə əsən vətənlər. Bu ekspert ya ermənədən törü bir çopa yox alsa binamız kədər kimdirsə, bu Hümmət Vəliyev. 100 faba, mən deyirəm Hümmət Vəliyev ermənədən törüyüb. Bu Azərbaycanlı deyil. Təhqir beləmsi olur. Birbaşa adı ilə soyadı ilə. Bunun namusu, ləyəqəti yoxdur. Bunun nəsli yeri, kişi, qadın varsa, tüpürmələ bu alçaq, rüzdəki ay alçaq. Sən ana dili bilməyə, dili bilsən, necə ekspert işləyə bilərsən? Sən kimsən? Baxın, deyir ki, siz ermənilərin üstünə qorxmadan getdiyinizi iddia edirsiniz. Hanı? Həsən vətənilər, burada sizcə, abi deməkdir ki, siz ermənin üstündən cəsarətə getməmişsiniz. Siz də başa düşürsünüz. Arxasına deyir, hanı? Sizi adam yerinə qoymurlar. Məqsəd, o birinci cümlədə o sual ki, var retorik sual. Diqqəti cəlb eləmək üçündür. İkinci cümlədə deyilən fikrə. Sizi adam yerinə qoymurlar. Yəni, siz cəsarətən getmişdiniz. Zəhmət çəkin, burada da cəsarət göstərin. Biri ağzını tikir, biri benzin tökür üstünə yandırır. Abid Qafarov, diqqəti bu ikinci məsələyə yönətmək istəyir ki, ey kişilər, necə ki cəsarətən qeyb döyüşmüşsünüzsa, indi ağzınızı tikibəyə vəzinə, durun zalim patişaha qarşı haqqınızı tələb edin. Misal üçün, deyək ki, sən fiziki zədən güclüsən, çempion olub ki, gəlmişsən Azərbaycana, mən də səndən qonşu yaşayıram, bir daş var, o qaldırmaq istəyir. Misal üçün deyirəm, məişət misal ki, amiyyə aydın olsun. Qonşu oradan çıxıb elə-belə gəlir. Deyirəm, mənə qollu belə qoltuğun yerli ilə gəlirsən. Çempionsan sən, deyirsən, güclüsən, eləmi? Gələ, böyükdür. Eləcə ki, qaldırıyorum bu daşı. İndi mən bunu belə deyəndə, demək deyirəm ki, çempion deyil. O güclü deyil. Mən onu təhrik eləyib, həvəsləndirib, bu işi gördürmək üçün yönətmək istəyirəm. Gidə daşı qaldır. Güclüsənsə, iddia eləmirsən güclüsən, gidə daşı qaldır. Elementar şeydə dilimizdə, Azərbaycan dilində bu formanı başa düşməmək, özünün eşşək olduğunu üzrəti bir ifadəyə görə qəbul eləməkdir. Bu Hümmət Vəliyev kimsə, bu natural eşşəkdir bu adam. Bu adamın dildə xəzər xəbəri yoxdur. İləm elə buna tərəqi verin mi daha, tərəqi mi daha? Səbirlisiniz. Bu nəyin tərəqisindir? Görəsən, bunun əməlində tərəqi nə ilə bağlıdır ki? Bunun tərəqi orada medal veriblər. Bu adam ekspert olur, amma mənim dilimi bilmir alsaq. Buna nə tərəqi medal verirlər? Deməli, ölkənin içərisində müəyyən qüvvələr var. Ağıllı başlı sistem qruplar, adamdan yerləşdiriblər. Öz adamlarına medal, ordu, milli qəhrəman, vətən qəhrəmanı, nə bilib, vəzifə, elmlə, doktor, elmi işləsədlər. Ağıllı başlı Azərbaycanın içində başqa bir dünya yaradıb. Sənə xəbəri yoxdur. Deyir ki, diktə ilə ortaya gələn cəsarət ola bilməz. Bu söz yalandı, dostlar. Diktə ilə ortaya gələn cəsarət, bu tək qazlara deyil ki. Özdə görürsün, sualın özündə də 3 nöqtələr qoyulubdur. 3 nöqtə deməkdir ki, birinci fikirdən əlavə yeni bir fikir deyirəm, mən bir pauza verirəm, ümumi fikir deyirəm. Biri ağzını tikir, biri benzin tökülüsünə yandırır, fasilə getdi. Dikdə ilə ortaya gələn cəsarət cəsarət ola bilməz. Bu sənə də aiddir, mənə də aiddir. Müharibə veteranların hamısına aiddir. Bütün insanlığa aiddir. Dikdə ilə ortaya gələn cəsarət ola bilməz. Burada nə təhqir var, nə yalan var, nə böyükdən var. Bunun bir adı var, mütilik, müti. Bəli, sən əgər dikdə ilə nəsə eləyirsənsə, sən dikdə ilə tərtərdə lom soxursansə əskər və zabitə, sən xanlar Vəliyevin tapşırığı ilə tərtərdə işkəncə verirsənsə Azərbaycan zabitinə vəsiyyərinə, sən mütisən, sən qolsan, köləsən, nökərsən sən. Məsələn, Hümmət Vəliyev, buraya yazan adam. Bu adam müti deyil, bu adam quldur, qul şəxsiyyəti olmayan bir quldur. Bu əxlaqsız qadın artıq deyilmək olmur, çünki Azərbaycanda özü kimi, bu Hümmət kimi xeyli əxlaqsız kişi əmələ gəlib, verirsiniz.
əxlaqsız məxluq deyə bilər hamısını bir yerdə. Əxlaqsız məxluq kimi deyiləni eylən adamdır. Buna əmr verilir ki, belə bir dənə rəyyət göndərəcəksin bura. Bundan bir də alçaq bir namus adam var sizə. Hə? Bundan başa düşün, onun adı mütlik deyil, qul deyil, kölərik deyil. Nədir bəs bunun adı? Adama göstəriş verirlər ki, Fuad Araskerov deyəcək, onu təşkil edirlər. Belə bir rəy yazıb, imzara göndərir. Adam gecə yatmayıb, sən belə çıxır ki, səhərə qədər, baxın, oturub bu rəyi yazır. Bu mütü deyil, quru deyil, nədir bəs? Biz bir adamın əgər olduğu vəziyyəti ona olduğu deyirsənsə, ki, sən mütüsən, bu təhqir deyil ki, olan vəziyyəti faktı deyirsən, həqiqəti deyirsən sən. Bu günləri həmin o qazilər ki, var, üzr istəyirəm, mavi cüya özləri qazı adlandırıb, ərzə imzə ediblər, Bəhruzdur, nə bilim, kimdir? Bəhruz İsmailov, Cehin Ağayev və Yusif Şirinli. Bu üç adam, üçü də quldur, mütidir, nökərdir bunlar üçü də. Və o gedə də Ülfət var, Həsənov, Qazaqlı, o da qoşur bunlara, bunlar hamısı nökərdir. Kim olur olsun? Quldur, mütidir, niyə? Çünki başqa bir kişi bunların kronikasını basıb, kukla kimi oturdur, bir qolca neynə? Bu son 30 ildə, dostlar, Azərbaycanda qazilərə qarşı birisində qədər alçaq hərəkətlər olub, müharibə iştirakçılarına qarşı, şəhid ailələrinə qarşı. Bu gədələrin hansı gedib ərzə verib məhkəməyə ki, mən hesab edirəm ki, bu mənim şərəflə həqiqətə toxunur, buyurun, qərar beni tutun bu adamı. Kim edib, harada deyiblər, heç biri. Bunlar da anaların qorunmazlara kişi. Mən sizə dünən görsətdim. O gədənin, o Ağa Ceyhunun kafesi var, nə bilim, restoranı var, ağıllı başlı, hakimiyyət. Bu bir metod, biləsiniz. Bu özlə Azərbaycan hakimiyyətinin kəşfi deyil, ha bu. Mən sizə əvvələ demişdim, məncə vaxtilə Sabirşənin sekretinə, vaxtilə NKVD-nə hazırladığı bir təlimat var idi. Orada belə bir bənd var idi. Yadıma düşdü, onu deyim sizə. Deyir ki, fəhlilər arasında elita yaradın. Fəhli hərəkatını deyir, idarə edən, fəhlləri qaldırın adamda peydə olsalar və bütün əmək kollektivlərində o adamları ələ alın, onlara xüsus şərait yaradın, onlar qalanları idarə edər. Deməli, burada Bəhruzu, ağayı, vaparırlar buna qəşək, restoran, kafe, nə bilim, açım, nəcimlə pulmu qoyurlar, reklam edirlər ağırlı başlı, buna şərait yaradıblar. Bu dönüb olubdur oligarx qazi, dırnaqarası qazi və başqalarını indi yönəldirlər bunun əli ilə. Aydın oldu mu? Dostlar, cəsarət o vaxt cəsarətdir ki, Abid bəy deyir, zalim patişa işləməyəndə sən cəsarət göstərəsən. Burada yalan bir şey varmı? Burada təhqir, böhtan nə var deyə bilərsinizmi? Sonra abi deyir ki, bugün buraya yığılanların hər bir cəsarət nümunəsidir. Hələl evin məhkəməsində gələnlərdən danışır. Çünki haqqı müdafiə edirlər. Sən haradasan? Müraciət edir. Müharibə iştirakçılarını. Orada qazilər deyə deyir o. Qazilər kimsə Allah bilir, onlara müraciət edir ki, sən haradasan, ay qazi? Axı bu Ələliyev səni müdafiə edirdi həm də. Sən niyə bunu müdafiə edəmirsən? Bu cəmiyyətin təallaşması üçün, təşkilatlanması üçün edilən bir çağırışdır və konkret bir şəxsiyyətə qarşı yönələn söz deyil. Burada onsa təhqir yox diyorsunuz. Azərbaycanlı, ləyəqəti namusu olan Azərbaycanlı başa düşür, burada təhqir söhüş yox, təhqir yox, böhtəcə bir şey yoxdur. Amma həm də bu konkret adama, şəxsiyyətə qarşı yönələn fikir deyil. Sən deyə bilməzsən ki, mən təhqir olunmuş bilirəm özümü. Dərisənsə, gişsənsə, özün bilərsən. Aydın da mı? 100 minlən adam var. Sən gəl deyirsən ki, yox, sənin sözün, mən belə səbək ki, mənə təhqir edirsən sən. 100 min adam deməli, başdan xarabdır, qanmadır, başa düşmədir. Bir də sən ağılı çıxdın. 1000-dən Azərbaycanda müharibə iştirakçısı var. Deyək, indiki el dilindəcə qazi var. Bu üçün o qazilərin şəxsiyyəti yoxdur. Onlar qanmırlar, sabah daha yoxdur ki, abinin dediyi onlara aid yoxsa yox. Deməli, sonra sənə qəlbə gəlir ki, abidin dediklərinə baxın, niyə mənə doğuşan, niyə mənə çaxqal deyə münasibət bəsləyirlər? Yalan deyir. Bu deyiblər də qazilərə. Söyüb təhqir ediblər.
Burada anlamadım ben. Abid Gafuroğlu'nun dediğinde ne takır var? Ama görün ekspediyle Mücadele ne yazdı? İfadelerinde hususi İttihamcılar İsmail Öbehri Cebrailoğlu'nun, Şirinli Yusuf İzzetoğlu'nun, Vakıf Cehennem Mehmetoğlu'nun şeref ve liyakati lekeleyen, şahsiyetini menfi kıymetlendiren, etraftaşların yanında nüfuzuna salan malumatlar vardı mı? Sual böyle koyulur. Vaktin sual almayacağım dostlar çünkü vaktimiz azdı. Ve gidelim neticeye. Yok, burada bir mesela maraklı şey var bu girişinde. Size bunu görsedim. Bu burada demeli Ekspedi yazıcı qeyd edir ki, yüksək işlənmə tezliyinə malik leksimlər daha böyük ölçüdə verməklə fərqləndirmə nəzər güya ki, bir hansı elmi metod kəşf ediblər, ona istinad edir, ağlı var, çirtör, səhmək, neynimə, bütün bunlar hamısı dostlar, efirdə görürsünüz da, 8 səhifəli bir rəydir, rəyə elmilik və əsaslılıq görüntüsü vermək üçün. Adam zırıb özünü dağıdıbdır. Təşkilatların leksik fəaliyyətlər mətnin ümumi məzmunu, onun doğduğu assosiasiya və emosional təsir gücünün formalaşmasında xüsusi rol oynayır və s. və istinad etdiyi də Babuşkinli. Rus mənbələrdə hamısı. Voronej, nə bilim, nə belə gedir. Baxın, adam ağıllı başlı iş aparıb. Bunun, mən bilmirəm, bu Azərbaycan xalqı nə düşünür, Azərbaycan ziyası nə fikirləşir? Zorluyorlar ya sana bir millet olarak. Ağıllı başta zorluyorlar. Hissedirsen yoksa yok. Seni zorluyorlar. Ləyaqətini, namusunu fizik olarak seni zorluyorlar. Talıştı xeyde de, terterde de, bugün de seni zorluyorlar. Haberin var yoksa yok. Ve en ahırda, ben istedim göstereyim bu bir namusun geldiği neticeye ki, görün ne netice gelir. Tədqiqatın neticesi. Bir, sosial şəbəkədə paylaşılmış, qazilərə də səslənirəm, ermənilərin üstünə qorxmadan getdiyinizi iddia edirsiniz, hanı sizə adam yerinə qoymurlar, biri ağzını tikir, biri benzin tökür üstünə yandırır, dikdə ilə ortaya gələn cəsarət ola bilməz, bunun bir adı var mütülik, mütülik qutardı, cəsarət ova cəsarətdir ki, zalim patışa istəməyəndə sən cəsarət göstərəsən. Bu son cümlə görə dər şey. Bugün bura yıxşanların hər bir cəsarət nümunəsidir. Çünki haqqı müdafiə edirlər, sən haradasan, sən yoxsan, sonra sənə qəribə gəlir ki, niyə mənə doğuşan, niyə mənə çaqqal deyə münasibət bəsləyirlər. Cümlələrini lingvistik baxımdan təhlil etdikdə işlənən ifadələr, ümumilikdə qazilərin, baxın, bu dilçi adam, bu rəy verən təhqiqatı binamız gədə, baxın, nə görün, bu rəsmi sənətdir dostlar. Bu sənət rəsmi sənətdir. Sən bu rəsmi sənətdə qazilərin sözünü yaza bilməzsən. Çünki Azərbaycan qanunvericiliyində qazi sözü yoxdur. Varsa deyim, mən bilim. Varsa deyim, mən bilim. İndi bu ləyəqəsiz adama necə sən ekspert deyib buna sənət vermişsən? Bu adam da rəy verir onun haqqında. Deyir ki, ümumilikdə qazilərin qazi hesab olunduğu təqdirdə isə xüsusi ittihamçılar İsmail Öbehri Cəbrailoğlunun bəndi bərəmə bağlıdır hər yerə. Şirinli Yusuf İzzətoğlunun, Vaqif Cehim Məhmədoğlunun şəxsiyyətinin şərəf və ləyəqətini alçaldan söz və fikirlər səbəb olunur. Quşa düşmədim. Azərbaycanda 3 tane qazi var, olan dediyinə görə. Bu necə rəydir belə, siz necə fikirləşirsiniz? Nəyə görə burada rəy eksperti yazmır ki, bu işlənən fikirlər doğrudan da qazi varsa Azərbaycanda bütün qaziların şərəf və ləyəqətini təhqir edir. O cümlədən də bu üç adamın. Şu düşmədim. Azərbaycan üç qazı var. İkincisi, yenə təkrar edirəm, bu rəsmi sənət dərsən vətənlər, bir hüquqşünas kimi deyəm bilərsiniz. Hüquqi bazası olmayan, hüquqda, qanunda işlədilməyən terminə, ifadiyə rəydə istinad ola bilməz. Mən hüquqşünas kimi oxuyurum, amma şu düşmədim. Yazır ki, ümumilikdə qazilərin, yarın kimlərin başa düşmədim mən. Mən hüquqşünasam. Mən bu sənədə hüquqşünas nöqtəyi nəzərindən yanaşıram. Və məhkəmə də bu sənədə məhz belə yanaşmayın. Soruşuram bu binamus özünü dilçi adlandıran. Cəvadan Azərbaycan dilini o qədər gözəl bilir ki. Gedib ədə ekspert işdir. Bu adam bizim dilimizə ekspertizə rəy verir, qiymət verir. Mən hüquqşünasam, dilçi deyiləm. Amma bütün dilçilərə burada müraciət edirəm. İstəyirəm, bu məsələ ilə bağlı alimlərimiz öz fikirlərini desinlər. Dilçi alimlər, universitetin
Edebiyat ve Dilçilik Fakültesinde olan alimler. Kiyatınız, lehiyatınız olsun. Size bu milletin verdiği söyle haramınız olsun. Ve siz ne vakit alimliği subut edeceksiniz? Siz niye danışmışsınız? Niye susursunuz? Gözünüzün kabağında milleti öldürürler ahı. Alimler desin de görüm hele. Bu söz, gazi sözü. Azerbaycan dilinde hukuku bakımdan işlenebilir mi? Bizde böyle bir söz var mı ümumiyyətlə gazi? Qazi kimə deyilir? Qazi kimə deyilir dostlar? Hansı qanunla müəyyənləşibdir ki, kimə qazi deyilir? Belə bir qanun var mı? Yox. Onda bu dilçi deyilən alım, bu ekspert, bu qazilər sözünü hardan salıb bura yazıb? Və ikinci suala görə nə cavab? Yazır ki, qeyd olunan mətn parçasında qazilərin şəxsiyyətini şərəf və ləyaqətini alçaldan təhqir xarakterli söz və ifadələr əsasən müti, şey verin, ermənilərin üstündə qorxmadan getdiyinizi iddia edirsiniz. Şu düşmədim. Bu insanın şərəfi necə olsa, bu necə təqir edir? Ermənilərin üstündə qorxmadan getdiyinizi iddia edirsiniz. Bu, mən sizə deyirəm ki, qardaşım, sən iddia edirsən ki, sən kişadır, cəsarətli adamsan, qəhrəmansan. Bu, sənə təqir edəməkdir. Şu düşmədim. Mən sənə söz deyirəm. Fikrimi ifadə edirəm. Burada başa sonra nə təqir var? Ay insanlar, ayılın başa düşün ha. Bu gelişçi var ha. Azərbaycana var, Şimali Koreya. Ağzını tikməli söz danışmamalısınız. Ey jurnalistlər, ey televizyon aparıcıları. Ayılın, ey siyasətçilər, özünü siyasət sayanlar. Azərbaycan gedir Şimali Koreya halına düşməyə. Danışmamalısın, susmalısın. Görün hansı sözü Azərbaycanda təqqir edə bilirlər. Sizi adam yerinə qoymurlar. Yalan deyir. Susmadım. Qoyurlar. Bəs onda bu 32, 30, oldu 34. İkisi de o gün öldü özünü. Son bir həftənin içərisində. Bəs bu 34 adam niye özünü öldürür? Bəs bu adam yerine qoyurlarsa. Bu qazilərin reputasiyaya ehtiyacları var. Bu qazilərə norma pul verilmir, təqaüd verilmir. İnsan kimi yaşayabilirler. Evleri yoxdur. Her gün efirlerdədirlər. Bunları adam yerine qoysalar bilirlər mi? Susmadım. Abi qafran bu sözü. Qazilərin xeyrinə ziyanlıdır. Deyək ki, adam yerinə qoymurlar. Qalxın, haqqınızı istəyin. Dostlar, bunu başa düşmək üçün mənim ekspert olmaq lazımdır. Dilçi alim olmaq lazımdır. Diktə ilə ortaya gələn cəsarət, cəsarət ola bilməz. Kimin söz və birləşməsi və ifadələrdə əks olunmuşdur. Deyək, təhqir bu sözlərdə ifadə olunur. Başa düşmədim. Bu... Valla ben bilmiyorum ne ifade işledim bu ekspert hakkında. O ekspertize institutunda işleyen adamlar ki var ekspertli. Ben orada xeyir tanıdığım insanlar da var. İndən deyirəm ha bu tip böyle namusu gədəylə bir de işlemeyen özü təhlükəli gələcəkdə. Mən size deyirəm ki bu ekspertize institutu kökündən ləv olacaq Azərbaycanda. Çünkü siz namusu ve oğraşlıqla məşğulsunuz. Yığışmış sonra hakimiyyətin nökəri kimi, dəynəyi kimi ananızın, bazınızın əleyhinə de istəsələr sabah ağzınıza gələn rəy verməyə hazırsınız. Bu ekspert olmalı deyil ki. Bu adamın yazdığı şeyler var ha. Bunu orta məktəb uşağı oxusa, şunlar başa düşmədim. Siz adam yerine qoymurlar. Burada nə təhqir var? Və yaxud da diktəli ortaya gələn cəsarət ola bilməz fikir özü. Necə təhqir ola bilər? Anlamadım mən. İfadə yalandı mı? Başa düşmədim. İfadə yalandı mı dostlar? Diktə ilə olan cəsarət diktə ilə edilən qəhrəmanlıq deyil. Diktə ilə görülən iş yaxşı iş deyil. Əsas odur ki, könüllü bu şey deyəsən. Burada bu fikri, bu bir fikirdir. Və hamıya aiddir bu, bəşəriyyətə aiddir bu. Burada nə şey nöqsan var ki, başa düşmədim. Amma baxın, Ümmət Vəliyev imzalayıb bunu, ekspert kimi. Mətində qazilərlə bağlı negativ məlumatın mövcudluğunu, məlumatda mənəvi keyfiyyətlərin şübhə altına alındığını, bu fikirlərin təsdiq formasında təqdim edilməsini, eləcə də faktoloji səciyyə daşıyan bu məlumatların kütləvi şəkildə yayıldığını nəzərə alaraq, baxın, adam özü görür, nə yazdı ki, faktoloji səciyyə daşıyan bu məlumatların, Azərbaycan dilində bu deməkdir ki, bu gedən bu məlumatların içindəki faktlar, bu faktlar, faktoloji məlumat səciyyə buna deyirlər. Yəni, o da deyilən fikirlər dəqiq, faktdır. Fakt nədir? Həqiqətdə olan. Bunu özü etiraf edir. Deyir ki, abidin bu ifadəsi, nitki, bu Azərbaycan yazıb bunu, ha kişilər.
Mən dilimi gözəl bilirəm. İstənilən dilçi ilə də, dilçi alimlə də. Mənim gözəl dilçi müəllimlərim olub. Meytaq Alarov, Qırqolu Qəmbərli. Allahımızın qanı-qanı rəhmət eləsin. Ordubad internet məktəbində mənə dərs deyən müəllimlər, əsəm vətənilər. Azərbaycan dilinin şaxları idilər. Bizə gözəl öyrədilir o dili. Oxuyuram, diqqətən baxın, deyir ki, eləcə də faktoloji səciyyə daşıyan. Nə deməkdir faktoloji səciyyə daşıyan? Azərbaycan dilində bu deməkdir ki, deyilən fikirdə faktlar var. Bu faktoloji səciyyə daşıyır. Fakt var, faktdan həqiqətdir. Bunu özü, Hümmət Vəliyev özü etiraf edir ki, Abidin ifadəsi faktlarla səciyyələnir. Faktoloji səciyyə daşıyan bu məlumatların kütləvi şəkildə yayıldığını nəzərə alaraq, belə nəticəyə gəlmək olar ki, lingvistik baxımdan yanaşdıqda təqdim olunmuş mətində qazilərlə bağlı onların şərəf və ləyaqətini alçatmağa xidmət edən məlumatlar mövcuddur. Fakt necə başa düşmədim? Alçaldıcı ola bilər. Fakt faktdır. Fakt həqiqətdir. O alçaldıcı da olsa qəbul eləməsən faktdır. Səni şərəfləndiriz də olsa fakt faktdır. Özün yazılan ki, faktoloji səciyyə daşıyır bu. Əki, əgər bu faktdırsa, sən bu nətə deyə bilərsən ki, özdə şərəf və ləyaqətlə bağlarsan, vətəllə bilərsiniz. Adam əgər dediyini suut edə bilmirsə, bir adamın haqqında hər hansı bir məlumat verir. Onu təhqir kimi deyə bilər, böhtən kimi. Subut eləsən ki, dediyim həqiqətdir, orada təhkib yoxdur. Nə mülkü baxımdan sənə qarşı da qaldırda bilər, nə də cinayət qaydasında. Hümmət Vəliyev özü etiraf edib ki, son cümləsində. Baxın, Abid Qafarovun nitki faktoloji səciyyə daşıyır. Səhv demirəm ki, burada ədəbiyyatçılarda mən deyilsinizdə xarş edirəm. Hər kəs öz fikrini bildirsin bu barədə ki, bu adamın dediyi nədir? Bizim artıq 40 dəqiqəmiz gedibdir. Təəssüf olduqca, təəssüf edən vaxtımız azdır. Əsl əmətənlər dəyərli dostlar. Materialımız çoxdur, ev yox, qədər sabah da verərik. Amma bildiniz də söhbə nədən gedir? Bu rəy bir insanın ömrünü kəsmək, bir işıqlı Azərbaycan gəncini məhv eləmək üçün istifadə olunacaq ailənin üçündə. Mən səni bir xalq olaraq haraylayıram. Sonra deməyin, ha demədi. Haraylayıram mən burada, haray salıram. Qalx ayağa, onun üçündə üzük qaş kimi o məhkəməni əhatiyə al. Mövqeyini bilir, sakitlərini qoy, hərəkət eləmə, dur belə bax. Hakimiyyə görsün ki, sən varsan, sən kişisən, sən ləyəqətli millətsən. Əgər bunu eləməyəsənsə, bundan sonra sənin gözün qabağında, arvadını, qızını gəlir, zorlasalar da haqlı olacaqlar. Bunu biləsən. Sən millətsənsə, gözünün qabağında görürsən ki, sənin balanı, sənin işıqlı bir övladını məhv eləyirlər. Sənin gəzəni məhv eləyirlər. Çalıb televizorlarda əxlaqsız küçür uşaqların qızlı qadını sənə təqdim eləyirlər, sənin zövqünü, dünya gözünü körlüyürlər bu yandan. Bu tərəfdən isə sənin işıqlı övladlarını məhv eləyirlər. Qəstlə və bilə-bilə. Bunun başında duran İlham Əliyev özüdür. Özünüzü anlatmayın. Ki, aynən mühakimətin daxilində ki, qüvvələr var. Biri tutur, biri buraxır. Belə bir şey yoxdur. Azərbaycanda nə baş verir? Hamısı İlham Əliyev və Mehribanın tapşığı da baş verir. Bunu ailin başa düşün. Necə ki, bu ailə hakimiyyətdədir. Necə ki, İlham Əliyev arvadı. Bu xalqı barmağına doluyur. Bu şeylə davam edəcək. Heç kəsin şübhəsi bunu olmasın. Gözləməyin ki, kimsə yarım sizin əvəzinizdən Aşot Haykanuş nəsə əlləyəcək.